Çin Xalq Respublikasının Hong Kong Korea Akademiyasının İcra Şurasının üzvü Professor Li Lei, Baş Katibliyin icraçı müavini Professor Raymond J. Wu, Akademiyanın elmi əməkdaşları Feng Liu və Yang Zeng ölkəmizdə səfərdədirlər. Səfər çərçivəsində Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akademik İsa Həbibbəli və Çinli alimlər Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevi məzarını ziyarət edib, abidəsi önünə tər gül dəstələri qoyublar. Amiyadan bildirilib ki, ümumili liderin ömür gün yoldaşı, görkəmli avtalmoğlu qalim, akademik Zərifə xanım Əliyevanın da xatirəsi anılıb, məzarı üzərinə tər çiçəklər düzülüb. Daha sonra qonaqlar şəhidlər xiyabanını ziyarət edib, Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçmiş şəhidlərimizin xatirəsini ehtiramla anıblar.